Türkiye Prezidenti Recep Tayyip Erdoğan rəsmi Bakı ilə danışıqlardan sonra Fransa Prezidenti Emmanuel Macrona Ermənistandan öz ölkəsinin quru sərhədini keçməyə icazə verməyib. Report bu barədə Azərbaycanın Asfront Telegram kanalına istinadən məlumat yayıb. Məlumatda bildirilir ki, mayın 3-ü 5-i tarixlərində bir sıra tədbirlərdə iştirak etmək üçün İrəvanda səfərdə olan Macron, Erdoğanla görüşmək üçün oradan hazırda bağlı olan quru sərhədi vasitəsilə Türkiyə yola düşərək siyasi cəhətdən rəmzi jest etməyi planlaşdırırdı. Bir neçə məlumatlı mənbənin nəşrə bildirdiyinə görə səfər əvvəlcədən Türkiyə tərəfinin ayrı-ayrı nümayəndələri ilə razılaşdırılmışdı. Lakin məsələ Türkiyənin dövlət başçısı səviyyəsinə qaldırıldıqda o, strateji müttəfiqi Azərbaycanla müzakirələrdən sonra Macrona rədd cavabı verib. Ehtimal ki, Macron uğursuz xarici siyasətinin beynəlxalq səviyyədə tənqid olunması fonunda Ermənistandan Türkiyəyə səfərini öz diplomatik çəkisinin nümayişinə çevirməyə ümid edirdi. Fransız prezidentinin 30 ildən artıq müddətdir bağlı olan Türkiyə-Ermənistan sərhədini keçməsi üçüncü tərəfin ikitərəfli kommunikasiyalara açmasının misli görünməmiş nümunəsi ola bilərdi. Afrikanı və yaxın şərqi itirən, İsraillə münasibətləri körləyən və Ukrayna istiqamətində heç nəyə nail olmayan Macron bu baş tutmayan cəhdi ilə öz geosiyasi ambisiyaları və Parisin beynəlxalq arenadakı real çəkisi arasındakı uçurumu bir daha vurğuladı deyə nəşr qeyd edib. Bu arada Türkiyənin Ermənistanla münasibətlərin normallaşması üzrə xüsusi nümayəndəsi Sərdar Qılıcın açıqlamaları da rezonans doğurub. O bildirib ki, İrəvanda özünü evindəki kimi hiss edir. Eyni zamanda Ermənistan-Türkiyə normallaşması başladıktan sonra erməni həmkarı Ruben Rubinyana təkliflər edərkən o, Türkiyənin deyil, ermənilərin maraqlarını rəhbər tutub. Azərbaycan mediası qeyd edir ki, onun ritorikası Türkiyə hakimiyyətinin rəsmi xətti ilə ziddiyyət təşkil edir və milli maraqlardan uzaqlaşma kimi qəbul edilə bilər.